Paris'te minlərlə insan pensiya yaşının artırılmasını nəzərdə tutan qanun layihəsinə qarşı yürüyüş keçirib. Aksiya iştirakçıları narazılıqlarını bildirmək üçün Konkord meydanında toplaşıblar. Biz bunu gözləyirdik, amma əvvəllər heç bir müzakirə olmadan, səs vermə belə olmadan qərar qəbul etməzdilər. Konstitusiyanın 49-cu maddəsinin 3-cü bəndinə əsaslanmaq, başa düşmürəm, bu antidemokratik bənd niyə hələ də konstitusiyamızda qalır? Bu iyrəncdir. Biz özümüzdən soruşuruq ki, parlamentin, birliklərin, aylarla nümayişlərinin olmasının mənası var mı? Mən xalqı dinləməyən, artıq deputatlarına inanmayan hökumətdən utanıram. Niyə bu qanunu səs verməyə qoymadılar? Mən onlardan utanıram. Digər tərəfdən də cəmiyyətimizin hüquqları uğrunda mübarizə aparan bütün insanlarla fəxr edirəm. Bir müddət sonra etirazçılarla polis arasında qarşıdurma yaşanıb. Tullantı qablarına və avtomobillərə od vuran aksiya iştirakçıları polisə daş parçaları və müxtəlif əşyalar atıblar. Təhlükəsizlik qüvvələri aksiyanı dağıtmaq üçün su şırnaqları və göz yaşardıcı qazdan istifadə edib. İxtişaşlarda 200-dən çox nümayişçi saxlanılıb. Fransanın digər şəhərlərində də islahat əleyhinə kütləvi nümayişlər qeydə alınıb. 10 minə yaxın insan Tuluza, Bordeaux, Marsel, Grenoble, Strasbourg, Toulon, Lille, Nantes-da küçələrə çıxaraq yürüşlər keçirib. Düşünürəm ki, bu artıq səbir kəsasını daşıran son damla idi. Bordeaux-da kör təbii nümayişlərimizdən nə qədər vaxt keçdiyini bilmirəm. Bu nə qədər çox davam edərsə, bir o qədər çox tədbirlər görüləcək. Əhalinin 70-80% bu islahata qarşıdır. Buna baxmayaraq biz eşidilmirik. Nə etməliyik? Biz radikal olmaq istəmirik. Amma hələ ki, yeganə çıxış yolu budur. Hökumət başa düşməlidir ki, biz əyləncə üçün küçədə deyilik. Fransanın gələcəyi bizim əlimizdədir. İqtisadiyyat bizim əlimizdədir. Və bunun həyata keçməsi üçün bizə yaxşı şərait lazımdır. Bu şəhərlərdə də təhlükəsizlik qüvvələri izdihamı dağıtmaq üçün sərt müdaxilə edib. Qeyd edək ki, qalmaqallı pensiya islahatı ilə bağlı qanun layihəsi Senatda qəbul edildikdən sonra Milli Assambleyada səs verməyə çıxarılmalı idi. Lakin orada səs çoxluğuna əmin olmayan Prezident Emmanuel Macron riskə getmədən Konstitusiyanın 49-cu maddəsinin 3-cü bəndinə əsaslanaraq qanunu təsdiqləyib. Ölkənin başnaziri Elizabeth Burn Milli Assambleyada deputatların rəyini nəzərə almadan pensiya yaşının 62-dən 64-ə qaldırılmasını nəzərdə tutan qanun layihəsinin qəbul olunduğunu elan edib. Deputatların əksəriyyəti etiraz əlaməti olaraq başnazirin çıxışına müdaxilə ediblər. Dilnavaz Məmmədova, Mümtaz Xəlilzadə, ATV Xəbər.